sponsor Baku City Hospital. Qadınlar arasında ən çox rast gəlinən onkoloji xəstəliklərdən biri südvezi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamoqrafiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospitalın mamoqrafiya şöbəsinin sponsorluğu ilə Həyatı Sağlam sür verilişini dinliyirsiz. Hər vaxtınız xeyir olsun. Həyatı Sağlam sür efirdəyəm Ulduz Bayram. Radio Enerji 101.1 FM-in dinləyiciləri və səhiyyə təvənnizləyiciləri hər birinizi xoş gördük. Yenə maraqlı bir mövzu ilə qarşınızdayıq və qeyd etmək istəyirəm ki, bugünkü mövzumuz fizioterapiya haqqındadır və çox dəyərlı bir qonağım var. Qonağım Bakı Siti Hospitalın həkim fizioterapevti Pərvane Cəvadzadədir. Hoş gəlmisiniz Pərvane xanım. Hı. Və qeyd eləmək istəyirəm ki, əlaqə nömrəsi 050 520 0303, 03. qaynar xətt nömrəsi isə 980-dir. Bu nömrələrlə əlaqə saxlayıb ətraflı məlumat ala bilərsiniz. Bugünkü verilişimizdə biz fizioterapiya haqqında danışacağıq. Ümumiyyətlə hazırda ən çox rast gəlinən xəstəliklər, tez-tez rast gəlinən xəstəliklər, COVID-19-da COVID-19 virusunda fizioterapiyanın önəmli rolu olduğu haqqında danışacağam. Bu rol nədən ibarətdir? Eyni zamanda onurğu əyrilikləri, asya kondroz, qabarma və yırtıqlar kimi mövzulara toxunacağıq. Əgər bu mövzular sizə maraqlıdsa, o zaman da xə də yaxın əyləşin və diqqətiniz bizdə olsun. Biz isə başlayaq. Elə qeyd elədiyim kimi Fərvaniyə xanım, istəyərdim ki, əvvəlcə fizioterapiya haqqında məlumat verəsiniz ki, fizioterapiya nədir? Fizioterapiya fizio yunus yunus sözü idi və təbiət deməy idi. Yəni təbii üsullarla, təbiət üsulları ilə terapiya, müalicə. Belə çıxır ki, təbiətdə olan ə, hər hansı bir, məsələn, sudu, havadı, dənizdir, qumdur, günəşdir. Buların hamısı ilə məalicə fizioterapiyadır. Yəni elə bir ki, təbiətin bizə daha yaxın olduğunu, onu bizə yadımıza salır. Heç belə bir açıqlama gözləmirdim düzü. Niyə? Nə bilmən, ne, necə bir rolu var məsələn təbiətdə? Məsələn, çimmək. Hıh. -hı. Çimmək özü nədir? kimə özü fizioterapiya etmir. Yəni su ilə müalicədir. O, əsəbləri evet. sakitləşdirir. Sonra hovuzlarda görürsüz ki, skolyozlu zada olanda bizə biz deyirik gədin üzün. Ümumiyyətlə bütün ətraf, bir söz deyim sizə. Ətraf nahiyələrində, əldə, qolda, ayaqda nə vaxt ki, ə, travmadan sonra, gipsdən sonra açılır əl, qol, ayaqdır, hansı bir travma olubsa, onların ə, fizioterapiya toqlarla bərabər, cərrahanla bərabər üzgüçülüyə məşğul olması daha yaxşıdır. Çünki suyun içində bu ə, açılmayan qollardır, kontraktura əmələ gələn qollar. Onlar hamısı elə qəşəng açılırlar ki. Ona görə də ə, həmişə biz deyirik ki, üzgüçülük həmişə ə, gitməl. yanaşı getməlidir. Fizioterapiyada Biz ne, ne, necə istifadə edirik bunlardan? Cəryanlardan istifadə edirik. Cəryanlar da orada cürbəcə cəryanlar var. İndi əgər mənə səysəyəmsəm elektroforezdir, maqnitoterapiyadır, alçaq tezlik cərayan, yüksək tezlik cərayan, mexanoterapiya, orada mexaniki ə, demək, ultrasəs aparatındakı, orada ə, səs ee titrəşdir, kalibaniya deyirlər onu titrəşdirəşdir. Meza e, orada e, mezo ele, element var, oradan keçir. Səs impulsları ilə gedir orqana, təsəvvürünə qədər dərinliyə gedir və orada patoloji ocağa çatır, e, onuran ətrafdakı kimi olan prosesləri həll edir. Daban e, mahnızlarında olur. Yəni hansı aparatla əllə atırıqsa, bütün xəstəliklərin hamısında demək olar ki, onların Əldə faydası istifadə olunan. Çox maraqlı açıqlama idi. E, düşünürəm ki, mənim kimi e, tamaşaçılarımız da təəccübləndilər. Musiqi, musiqi özü də fizioterapiyadır. Bəli. Bəli, əsəbləri sakitləşdirir. Yoxunu normallaşdırır. Bəzi cərrahlar hətta bir müddət mu musiqi altında Hı -hı. əməliyyat eləyirdilər. Bəli, klassik da... musiqi Bəli. məsələn şəxsən mənim üçün bir ə, terapiya üsuludur. Klassik musiqi mənim əsəblərimi sakitləşdirir. Ə, ondan sonra mənə yaxşı his verir. Klassikan xoşlayıram mən bir... də. Mən Bəli. Də. Əsəblər sakit olur. Çox... Bəli, mən, mən hətta ə, belə bir ə, ə e, fikrim var ki ümumiyyətlə uşaqları çox körpə yaşlarından klassik musiqi ilə böyütmək lazımdır. Fonda onlar bu musiqini məsələn yatsalar, davamlı bu musiqini eşitsələr Düşünürəm ki, onların beyin inkişafında da klassik musiqinin çox önəmli rolu ola bilər. Elə video terapiyada da ə, musiqinin önəmli rolunu qeyd elədi Pərvaniyə Xanım. Mən COVID-19 ilə bağlı bir ə, qeydə toxundum, verilişimiz başlayanda. Ümumiyyətlə mənə maraqlıdır, çünki COVID-19-dan əvvəl var, bir də COVID-19-dan sonra var. Ə, və COVID-19 vaxtı da, ondan sonra da onun yaratdığı fəsadlarla ə, mübarizədə fizioterapiyanın rolu nə qədərdir, nə dərəcədədir, hansı yerdədir. Bax, elə birinci başlayaq, elə kəskin dövründə onun. Orda e, nəfəs çatmamazlığı olur. Bəli. Onda xüsusi kislorod e, ba ba balonları var. O e, onunla nəfəsin daha da yaxşı almaq üçün biz ondan istifadə edirik. Deməli kislorodun bədənə e, aparat da, da, vasitəsilə yeridilməsi və nəfəs almanı yüngülləşdirməyə. Sonra o içəridə olan bəlğəmi çıxartmağa asant olsun deyə inqalyasiyalardan istifadə eləyirik. Xüsusi idmanlar var ki, əlin ayağı nəfəs alanda məsəl üçün əlini necə yuxarı qaldırsan, ağciyərlər açılır, sonra saldır aşağıyı, onda elə bir ki, lap arxa aşağıda olan həmin o bronxlar, o ağciyər alveolları açılırlar, oradan o nəfəs aldıq çıxandan sonra nəfəs almanın yüngülləşməsi, sonra ə, xəstələr uzun müddət məsəl üçün qalırlar hərəkətsiz. Onların ayaqlan hərəkətlərinin, əllərinin tərbiə edilməsi mütləq lazımdır. İdman hərəkətləri orada yüngül var olmalıdır yavaş-yavaş olsun ki, yoxsa ki, əzərlər yatıb qalırlar. Orada da süt durs əmələ gəlir əzərlərdə. Ondan sonra həm xəstələrdə üstə gəl Əslə ağırlılar əmələ gəlir. Ona görə də çox böyük bir ə, burada problemlər ə, bizdə. Yəni önəmli ola bilər. Çox çox çox. Hazırda çox. yenə də bu COVID-19-un fəsaddarı ilə sizə gələn patientlər var? Var, bəli, var. Çünki Çünki, bu nəfəslə bağlı. Tək nəfəslə yox. Olur, nəfəsən də bağlı olur. Bəli, deyir ki, elə bir ki, ciyərlərim bağlı vəziyyətdədir, açılmır. Həmin vaxtı biz ağcərlərini amplipus veririk. Həmin əzəlləri tonsa gətirmək üçün. Yoxsa elə bir ki, dir ağcərmə yapışsın, kürəyimə yapışsın əzəllər. Axıra qədər nəfəs ala bilmirəm. Məndə hal-hazırda indi də var o insan. Bunu biz amplipus eləyirik, sonra e, e, kvarts Yəni günəş şüası var, orta bənə şüası. Onlardan eləyirik, sonra fonofarez eləyirik. O da elə bil ki, ümumiyyətlə fonofarezin bir yaxşı xüsusiyyəti var ki, məsələn, harda ki əzələlər yığılıb qalıblar, qatılıb qalıblar da, məsələn, elə lab kontraktorla görəcək gipsdən açılan ayaqlardır. İşdəmir. Belə elə bir ki, belə əyir formada qalır. Onu biz fonofarezlə, düzdür, başqa aparatda veririk, parafinzad. Amma ki, ən yaxşı yaxşı orada ən yaxşı təsirli fonofarezdir. Ürtsəs aparat deyirik. İndi dərmanla istifadə edəndə mazlarla onu ona fonofarez edirik. Çünki dərman adı çəkir orada fonu. E, onu eləyəndə o kontrakturlar ayaqlar necə açılır. Adama necə ləzzət eləyir bax. O, a, o ona baxanda adam İndi amırsan ki, bu həmin əyri qalmış ayaqdır. Düzəldir 1 dəfə. Yəni beri. bu qədər effekti var. Hə, hə, hətta biləklərdə də. Bilək açılıb gipsdən dübbə düz qalır. Nə o yana, nə bu yana. Məsələn, əllərdə olan kontrakturaları biz riabilitasiya verəndə orada hər şey eləyirik, düzdür? Amma birdən, birdən birə onun qolunu açmaq mümkün deyil. Gəlib veririk masajı, masaj Əgər biz ə, həmin aparatlardan aparatla istifadə eləməzsək, o əli çatmay qoymuruq. Nə qədər ya həsa gələ qışqırda qışqırda eləyir. Bir çünki... hə, də qışqır qışqırır. Hə, çox incə. Ümumiyyətlə fizioterapiyada həmişə də geri şişə həmişə milayim formada eləmək lazımdır. Yavaş-yavaş. Çünki həm xəstənin özünə danışırsan, başını alırsın onun. Həm də elin özün əlinləsindən onu eləyirsən ki, səs çıxmasın. <laughs> hə, çox çünki çox ağrı verir, çox Onun açılması o kontrakturaların çox çətin məsələdir. Bəli. Bir də bu nəfəs alma ilə bağlı istəyərdim sual verim. Ümumiyyətlə biz doğru nəfəs alırıq mı? Nəfəs almağımız bizim üçün nə qədər bizim ə, sağlamlığımızda nə qədər rolu var? Bəlkə bunu da bu da toxunardıq, çünki nəfəs almağın önəmindən danışdıq idman hərəkətləri ilə. Ümumiyyətlə varmı belə bir şey ki, yəni biz o doğru yol nəfəs alaq, daha sağlam olaq? Bir, birinci otağın havası təmiz olmalıdır və mm -hmm. yaxdı havada gəzirsənsə o daha yaxşıdır təmiz hava qəbul etməliyik yəni mütləq mm -hmm. bir hava özü təmiz olmalıdır yəni ki əgər ə, təmiz olmur müəyyən bir qaz var otaqda nə, nəsə varsa ondan ya bir elə bir maddə var ki onun iyi gəlir mm -hmm. atstondu nədir Bəli. onu onu almamaq almamaq daha yaxşıdır mm -hmm. ona görə də təmiz hava olmalıdır İk, ikincisi burunla nəfəs alırıq dərinə yavaş-yavaş özü yavaş təsirsiz yox aldı azca sonra yapacağız ağzına verməliyik bunu həmişə də bilməlik bunu sadəcə müəyyən vaxtlarda idman kimi Bəl, edə bilərik yox birdə ki idman yox bunu elə elə, elə ki, belə də eləməyə lazım həmişə belə nəfsalaq yox yəni ki istəyirsiz ki biraz məsələn ki çıxım sağa ay oh, nə yaxşı havadır belə Aha. Alırsan belə soru yavaş-yavaş. Amma əgər idman kimi eləyirsizsə, onda əllər qalxmalıdır yuxarıya. Mhm. Ciyərlər açılır, nəfəs alırsınız burundan. Ciyərlər açılır, sonra əllər yuxarıdan aşağı salırsınız və hava nəfəsi verir. Bunu hər hansı bir insan o, o, idman eləyir. Hazırda bizi dinləyən, izləyən tamaşaçılarımız, dinləyicilərimiz özləri günün müəyyən vaxtlarında bunu eləyə bilərlər. Yəni bunun heç bir zərəri yoxdur. Yəni yoxdur. hər kəs üçün ağ ciyərlərinə bir işə kömək edirlər elə. Bu elə bir azonoterapiya edirlər indi ya. Bəli. Elə o həmin şey azonoterapiya ki o tutelədə nədir? Nə əgər bədənimizə təmiz hava keçirsə, o keçəndə membran nə qədəşirsəndən sonra membranları alveolə keçətəndən dərdi, orada o da özü üçün elə bir ki elə bir mühit yaradır və elə bir ə, qan ə, elə bir yoxa doğrudan da elədir. Qanda oksigenlə təmin olunur beyin oksigen təminat çünki ağac yerdə təmizlənin havanın bir hissəsi qana, beyinə, orqanlara bütün hamısı toxmalara gedir. Yəni biz əgər təmiz o, o formadan nəfəs almırıqsa, o əlbəttə ki, bizim özümüz də danışdıqca Pərvanexanım mən fikirləşirəm, mən hardan təmiz hava ala bilərəm? Çünki biz şəhərdə yaşayırıq. İstərsəniz məş şəhərin havası çirklidir. Ona görə, görə ancaq Ona görə də şəhər adamların də rəngi necə olur? Biraz Ağış, ağış tutqun belə. Amma da, da, da yerində yaşayan adamların əlbəttə rəngləri ağ, qəşəng, yanaqları, yanaqları <laughs> qırmızı, rozovudur. O dəqiq istiolurlar. Bəli ki dağda həmişə iştah olur. Dağdan olmur. gəlir bu adam. Yaxşı hava olan da iştah da onda yaxşı olur. Bu nə əlaqəsi var? Mürtü, bəli. Mürtü. Və mən istəyirdim ki yenidən qaydaq fizioterapiya. Ümidə son zamanlarda ə, hansı xəstəliklərindən daha çox sizə müraciət eddilər? Tez-tez rast gəldiyiniz xəstəliklər hansılardır? Tesəddüfəxəsə xəstəliklə bu skolyozlar zətən vardı. Sonra e, onurğa yırtıqları, e, sonra e, qabarmalardı. Osteoxondroza lap çoxdu. E, i̇ndi lap axırlarda biraz da indi şey əmələ gəlib. E, deməli qızıl yer xəstəliyidir. Qabalar bu qədər olmurdu. İndi inadıdır ki, on xəstənə birində qızıl yer. Bu dəyənə əlavə də bilmirəm indi. Ya ya fikri vermirlər, ya infeksiyalar düşür, ya qaşıyıb elyən də hardasa ağac qanad qonur, arasına ayağına, beqaqçıyılda bu çox qəribədir. Qabalar doğrudan belə çox yox idi. Nədir qızılıyə xəstəliyinin əlamətləri? Qız, qızılıyə əlaməti xəstə müraciət edir, ayağında nəsə qaşınmadır, ağrı, köynəmə, qaşınma, ağ açırsan, baxsan bir balaca qızartı var, bir balaca və dedik ki ağrı ayağım elə bir ki əl də varanda da istiriyi də var Həkimlər bu, bu xəstəliyi həm cərrahlar müalicə edirlər, həm də dəri xəstəliyi həkimləri müalicə edir. Bəli. Mən də ə, onu soruşacaqdım ki, bəs sizə nə üçün müraciət edirlər bu xəstəliklə? Hə, bu xəstəliyi də o ki, əmələ gəlir, o onu mikroblar əmələ gətirirdi. O özü tez-tez sürətlə, məsəl üçün 1 gün, 2 gün ərzində bir də görsən ya, ayaqdan qızardı, qalxdı, diz, dizə qədər özü də yayılır, yəni. Bəli, bəli. Çox tez-tez yayılır Hı -hı. və onun qarşısını almaq üçün bizim məsələn məsəl bizim travmatoloqlar görən kim və o dəqiq göndərirlər ultra yüksək tezlik cərəyana o keçir, o götürür orada ağrını götürür. Ondan sonra veririk biz ona ultra bənövşəyi şüa. O o, o bənövşəyi şüadakı mikrobları öldürür. Yayılmasının qarşısını alır. Bəli, bəli. Elə bir ki biz yığılışdırırıq onları. Sadəcə onlara elə, elə vaxt olur ki, lap e, açılıb bir söz şey, belə yara yara formasında sulanır da hətta. Hmm. Xəstə çox gec gələndə yara sulanır. Olar nə qədər sistemlər gedir orada, nə qədər antibiotiklər istifadə edilir və e, yaxşı ki e, e, Çürük ləqəslər axır yaxşı olur. Amma niyə <laughs> çox çoxalır, çox bilmirəm o nədən çox. Ümumiyyətlə hər bir xəstəlikdə vaxtında müraciət etmək çox əhəmilidir. Siz belə deyəndə mənim yadıma rəhmətlik nənəm düşdü. Bilmirəm niyəsə onun ayaqlarında ə, ağrılar olurdu və mən tez-tez onu gördüm ki, o ə, ayağına isti nəsə mütləq qoyurdu. Ya qolları, biləklərində, ya ayaqlarında ağrıları olanda həmişə özünün nənəm dağda böyümüşdü, dağ adamı idi və sağlam idi, heç nə yox idi. Sadəcə yaşlanmışdı və ağrıları olurdu. İstiylə o ağrıları azaltmağa çalışırdı. Ümumiyyətlə bu sümüklərimizdə, bu ə, ayaqlarımızda, qollarımızda olan ağrıları ə, istiliklə keçirməyimiz, sağaltmağa çalışmamız nə dərəcədə düzgündür. Bu bir müalicədirmi? Cavanlarda olur elə ki, məsələn, periferik damarlara qan çatmır elə bir ki, əllər, ayaqlar bumboz olurlar. Bəli. Sonra yaşdaşlandı, məsələn, məlum, orada xolesterindir, sonra damarların kələcələşməsinə görə Hı -hı. orada spazmlarəm gəlir. Bir də xəstəliyi var, Reyno xəstəliyi. Reyno xəstəliyində isə o çox ağır xəstəlikdir. Əl, ayaq spazm olur və göm-gömüyər. Həmin vaxtlarda bizdə olan şey parafindən istifadə ediriyik o da. Sonra soluksdan istifadə edirik. Naftalan soluksdan istifadə edirik. E Bunların istiliklə əlaqəsi var belə elə ola istidilər hamısı. Parafin də istidi. Sonra e, Sorix-in avtomatdan avtoma çəkirik və e. Sorix veririk. Belə bir işıq lambaları varlar, amma ki əvvəlki lampalar vardı, eləcə də nədir? Günəş lampalarıdır. Ondan istifadə eləyir. Sonra Darsan vardan istifadə eləyirik. Çox gözəl aparatdır, Darsan var. O damar sisteminin birinci dərəcəli aparsalını bilək ki, bütün elə bir ki, ozon verir. Kislorod verir şeyə damarlara. Elə ki, o Darsan dar varla istəndə bütün ayaq həm gözü qabağında 2-3 ilə görsən ki, ayaqda rənglər çəhrayıya döndür, rəngləri canlanır, canlanır. Canlan, canlan, bəli, canlanır. Darçanar aparatı çox gözəldir. Əfsus ki, ə, ondan çox adam istifadə etmir, amma əsl damar yoxdur. Sonra maye terapiyə eləyirik, periferik damar maye terapiyə eləyirik, orada qan axını gəl gəlir. Maqizin tərifi var. Deyir ki, e, qan və limfa sistemindəki hissəciklərin nizami hərəkətini bərpa eləyir. Yəni orada əgər çatmırsa, nəsə Hı -hı. biz maye qoşuruq ora, burdan dartır aşağı, aşağı qana aparır və onda da ora həm qida maddələri gedir. E, a son a son da gedir. Yəni o oksigen qandən gedir ora və eləliklə biz o xəstəlikləri müalicə edirik. Mandacə eləyir. Bəzən də deyir ki, bəli, get quma basdır ayaqlarını, əlvi ayağı. Və. Bax o da spazm götürülür, əl də, ayaq da. Bax o da fizioterapiyadır, qumda, də, dəniz qumudur yox. Yəni. Ona görə də söhbətimizin başlanğıcında Sa elə ə, bu təbiətin insurlarından biri olan torpağın, qumun adına çəkdik. Söz atımızın bu yerində qeyd etmək istəyirəm ki, qonağımız Baku City Hospitaldan həkim fizioterapevt Pərvane Cavadzadədir. Əlaqə nömrələri 0505200303 və qənar xətti nömrəsi 980. Bu nömrələrlə əlaqə saxlayıb ətraflı məlumat ala bilərsiniz. Biz bu gün fizioterapiya haqqında danışırıq. Ə, ən çox yayılan xəstəliklərdən eyni zamanda onurğu əyirlikləri, osteoxondroz, qabarma və yırtdıqlar və s. xəstəliklərdən söhbət aparırıq və ən çox çalışıram ki, sizdən gələn sualları qonağımıza ünvanlayım. Və e, bu sualda mən düşünürəm ki, izləyicilərimizə maraqlı olacaq. İdmançılarla bağlı istirəm soruşum sizdən. E, yəqin ki, idmançılar e, tez-tez sizə müraciət çox, edirlər. Bəli. Əsasən hansı problemlərlə daha çox idmançılar müraciət edir? Ə əsasən futbolistlər gəlirlər. Mm -hmm. O da ki, deyilmi, tək futbolistlər? belə elə belə adamlar da bilirsiniz ki elə belə sevilmə bir məsuliyyəti kimi futbol oynayırlar hamısı. Böylər də, kiçiklər də. Və onlarda travma olur, çox olur. Diz oynağının problemləri olur, əziləri olur. Sonra ən çox futbolistlərdə olur dördbaşlı əzələnin ayaqda da olur. Dördbaşlı əzələnin arxa əzəllərinin dartılması. Və o çox güclü ağrı olur. Onu onu məsəl üçün E, məlac eləyəndən sonra bir həftə, 2 həftə qoymuruq xəstə yəni keçsə futbol, yox. Gəlsənə hə. gəlir gəl, futbol eləsin. Ora biz eləyirik, orada e, yenə də magnet qoyuruq. Deyəndə magnet hər yerdə lazımdır. Mayest qoyuruq, ondan sonra ağrı varsa o, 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 o buçecə qoyuruq, onundan sonra fonofarez. Bağa dedim mi? Harda bəklik var, Bəli. fonofarez ora yavaş-yavaş eləyir, bütün elə bil əzəlləri ütüləyir o əzələləri liflərə ayırır. Çox gözəl aparatdır. Təsəvvür belə yumru bir şey idi. Bəli. Əzələ. Hı -hı. Bunu gəl liflərə yavaş-yavaş yavaş, -yavaş ayırır, aralanır əzələlər. Hansı bir şəkildə bunu tətbiq edir? Bəli, onu onu masaj dedim amma ki, orada orada deyirlər like, piezo element var. Hı -hı. Orada səs impulsları gəlir deyilir. Amma ki, belə də amplitud süsə kömək eləyir. Çox güc ağrı onda amplitud aparatına kömək eləyir, eləyir on ağır kəsici qovkalarla çox gözəl effekt doldururlar. Neçə yaşında daha çox idmançılar gəlir? Məsələn, təxminən, yəni hansı yaşlarda? futbolistlər ə? gəlir də. Məsələn, 22, 23, elə vaxt olub 30 gəlir, 16 gəlir, təzə yeniyetmələr, 12 Yəli, bu, gəlir. Yəni bu fərdi olaraq dəyişir. Kimisində bu belə deyirəm, patologiya ortaya çıxmaya bilər ayağında yoxsa bütün futbolistlərdə bu fəsaddları görmək mümkündür. Çünki hər kəs eynidir. Demirlər ki, bir 60%-də görmək olur. Eləs də var ki, travma alır, gəlir, məlyuc olunur, gedir, çağalır həmin yer, gedir, 3 ay sonra yenə də gəlir, yenə də dartını əzəli. E, yəni bu adam əgər futbolla məşğuldursa, yenə oynayacaq Yenid da, yenə de olacaq. olacaq deməkdir. Olar da bilirlər, o dəqiq gəlirlər ki, ay doktor zəhmətiniz bu əzə. Hə, bir də əzəllər də, onlar da eləs var. Ki, uzun müddət. Məsələn, 2 həftə e, oynamayan da əzələlərdə zəiflik əmələ gəlir. 4 başı əzələ zəifdir. Doktor, qaşıram, görürəm ayağım dartıb bilmirəm. Onda biz necə edirik? Onda biz 4 baş əzələndən yuxarı əzələndə bəlkədirik, ona xarici buna tens deyirlər, tens aparatı. O simulyasiya aparatındadır. O əzələni dartıb buraxılıq elə bir ki, əzələ qayış kimi bərkiyir. Onsa deyirəm, get futbolu oynana. <laughs> Nə gözəl. Olmaz ki, heç bu problem ortaya çıxmadan gəlsinlər, daha ə, güclü olsun ayaqları. Elə olmaz. Yəni məsələn elə valideynlər var ki, uşaqlarını kiçik yaşlardan futbola yazdırırlar. Futbol ə, istəyirlər ki, futbolçu olsunlar. Uşaqlarının da həvəsi var. Məsələn həmin valideynlər bəlkə də hazırda bizi izləyirlər, dinləyirlər. Onlara belə bir məsləhət kimi nə deyə bilərsiz ki, o problemlər sonradan ortaya çıxmasın 16 yaşında və yaxud da daha yuxarı yaşlarda. Bax elə ki, onlar görürlər ki, əzələ zəyləməyə başlayır. Yəni ki, özü deyir ki, "Doktor, ayağımı qoyuram, elə bir ki, ayağım laxlayır, dizim özümə baxmır." Hı -hı. Deyirəm ki, təzə-təzə başlayanda idman hərəkətləri var. Yəqin düz saxlayırsan, belə oturan yerdə. Saxlayırsan, Saklayır, saxlayırsan, o öz tonusuna dayanır, dayan sonra gedir. Yəni özün özünə tonus yədirsən. Yox, ağa gördük ki, əmələ gəlmədi. Ondan sonra gəlib mənim aparatıma. Bu yoxlamaq üçün, yəni evdə bir müayinə üsulu e, da, yoxsa ayağı gücləndirmək yox, üçün. Yox, gücləndirmək üçündür. Hmm. Deyirəm, bax otursan, çiyinə baxsan, futbol şey nə olsa, telefonda oynayırsan, ayağı belə saxlasa, saxlasa, havada, saxla. Saxlıyor, havada hə? saxlayır, dübə düz, dübə saxlayır havada. Saxlayır və elə bir ki, yorulduqda salır aşağı. Bir az keçdik, yenə də saxlayır, saxlayır. İnandırıcıdır ki, elə şəkil şey, bu bu dörd başla əzələ möhkəmlənir ki. Nə danışırsınız? Bunu ha, hər kəs edə bilər. Məsələn, mən də edə bilərəm. Bəli, bəli. A, nə gözəl. Onda mütləq bundan ha. istifadə edin. Bu mesajın elə ki gipsdən azaddan çıxan ayaqlar olur. Ay deyirəm bəli. ki, ay belə belə açılmır. Onlara da məsləhət veririk ki, saxlaqdan ki çox gəzmək olmur. Ona Hı -hı. görə də necə deyim sizə, elə bir ki özü özünü Tərif. Tərifdir. Payı. Çox gözəl. Başqa hansı idmançılar gəlir? Futbolu bildik. Fitnesslə məşğul olanlar gəlirmi yanınıza? Hə, hə, Yaman gəlir. gəlir. Fitnesdə qızlar gəlirlər mənim yanıma. Gedirlər, qaldırırlar ağır-ağır. Ayaq damarları nə gün nə düşür. Bəli. Bəli ayaqlar olur musqula, belə-belə musqula, damarlar şişirlər. Mm -hmm. Gəlir ki, görürəm damarlar göy göy olub. Əməliyyata da getmək istəmir. Onda başlayırıq biz, bəli, maqnit, kalitsov maqnit qoyuruq, mm -hmm. dairəvi maqnit. Onun üstündən darsanval ilə yürürük, mütləq o dedim, daha damarları düzəldən darsanval. Onla eləyirik. Ondan sonra da yumşaq, yumşaq xüsusi masdarları yavaş-yavaş massaj edirik aşağıdan yuxarıya üzünə. Bu Yuxarıdan, ağrılar aşağıya. aradan götürüb əvvəlcə görüntüdə nəsə dəyişiklik olur. Yox, yox, ağrılardan aradan götürür. Həmçində özü də görür ki, elə bir qayış kimi əsə, şey damarlar qalır, dartınmış. Onlar yavaş-yavaş boşalırlar. Yəni ki bu demirəm bir gün əlbəttə ki, bir günə həç düzəlmir. Nə mə? qədər müddətə olur? Ümumiyyətlə deyim sizə ki Kuşlayın, malaj kursu, mal, kursu ümumiyyətlə biz götürürük 10, 12, elə vaxtlar 15. Məsələn diz oynağının e, bərpası, bərpası. O onu 15-20 on gün. 10 gün az olur onun üçün. Hətta o oyun orqa orqan elə var ki, tez olur, elə sənə gec olur. Hər gün tətbiq edirsiniz, yoxsa məsələn həftədə 2 dəfə, 3 dəfə, bunlar necə dəyişir? Y yaxşı olar ki, hər gün gəlsinlər. 15 gün davam edərsə, sonra fasilə versinlər. Məsələn, ümumiyyət mənə deyirəm, bir ay deyirəm, yox, bir ay olmaz. 15 gündən sonra əzələ elə ki, yorulur də artıq biz o id idman edərkən eləyə bilməkdir. Deyirəm ki, sakitləşin. Yox, doktor 15 gündür dedim. Get sakitləş, gənədək gəl. Elə hmm. ki beyində o əzələnin beyində e, nöqtəsi var da, oradan impuls gedir ki, sən yaxşısan, sadəcə özün özü bərpa eləməlisən. Əgər çox eləsə, şey, onda burada əzələlərdə yorulma əmələ gəlir. O elə bir xəstə də dəhlə gedir biraz. A, çox maraqlıdır. Hə. Onun da bir həddi var demək ki. Hər şeyin hər həddi var. Aparatların da hə həddi var. Hı. Elə aparatlar var ki, onlardan biz istifadə edə bilərik 1 e, ay. Məsələn, elektroforezdir, maqnitdir, e, amperopulsdur. Elə aparatlar var ki, o deyirəm, üstə. Onu biz eləyirik, elə bil ki, aparatı qoydum onun bədəninə, getdi 10 gün öləmişəm. Qoydum, getdi. O 2 ay, 3 ay öz işini görür orda. Günə-günə, günə-günə xəstənin vəziyyəti yaxşılaşır. Elə bil ki, aparat qalıb içində. Görürsüz, onu 2 aydan, 3 aydan tez eləmək olmaz. Deyir doktor, gəlin tez yenə də de eləyir, deyirəm yox. 3 ay olsun sonra gəlgini. Gəl olmuyursa qəbul eləmirəm onu. Bəlkə yenə də mütləq şəkildə mütəxəssisin yelləndirməsi ilə olmalı. Çox keçə bilər, çox qəliz şeydir. Görürsünüz, mən deyirəm də mən 6 aylıq kurslarda olmursam bunu. Gələ də görürəm ki, öz hər dəmdə hər hər kim təcrübə vəziyyətində və, və, və çox şeylər icad edir öz özünə. Nələr icad edəmsiz Fərmanə xanım siz? Məsələn, dünən məsəl siz, məsələn dünən sizə bizə e, Maskada olanda oradan bizə verdilər ki, məsələn bu yırtıqların müalicəsində. Orda yazılıb belə. 20-30 gün Amma nə qədər deməli profeslanazadın yoxlaması ilə olub a bu Moskvada. İlimi 30 gün qəbul eləyir xəstə. Sonra verir onu 1-2 ay fasilə. Demə gəldim gördüm yox bu cəmaatı belə eləmək olmaz. Vaxtlar yoxdur. Ona görə mən götürdük 15 gün sonra 3 ay fasilə. 15 gün 3 ay. Gördüm effekt alınır. Dedim, hə, bu oca mənim icadımdır ki, mən <laughs> həm xəstə üçün olur. Yəni ki, 15 gün gəlirdi, 1 30 gün gəlirsən, bir də 15 gün gəlirsən. Əgər yyrıq böyükdürsə, 10, 11dir, bax belədir, 7 8dir, onda həlbəttə mən 20 gün eləyirəm, amma 30 eləmirəm. Nadir olur ki, 2 3 nəfər xariciyə doktor çox ağrımış, əyri əyri gəlmişlər mənim yanıma. Onda dedi, ola bir 30 eləyədə biz. Dedim, yaxşı elə. Nadir. Cəmi bu inteqrada 3-4 nəfər eləncə 30 gün qəbul edib, sonra 2 ay fasilə belə. Yəni həkim özü elə bil ki, reqləts edir bular hamısını. Bəli, çox gözəl. Və mən istərdim ki, bu son zamanlar bu da çox aktualdır. Tez-tez rast gəldiyimiz şikayətlərdəndir. Əllərdə uyuşmalar. Ümumiyyətlə əllərdə uyuşmaların səbəbi nədir, Pərvane xanım? Və buna nə kimi çarə tətbiq edirsiniz? Əllərdə uyuşma, o bax, birinci, birinci dedim sizə də ola bilər rayon xəstəliyi idi orada. Bunu bildik, başqa. Çünki bir çox şeyin əlaməti ola bilər. Boy, boyun nahiyəsində yırtıq ya da protuziya, qabarmalar olanda orada verir. Ordan sinirlər gəlir ələ o uyuşma ola bilər. Nevrozlarda ola bilər. Nevrozlarda çox güclü olur. Onlarda hətta nənk uyuşma olur. Əlləri hətta baxsa tərlidir. Soyuq tərlidir, soyuq təri olur. O nevrozlara aiddir əgər sizin əlləriniz tərliyirsə, soyuq tərlə, bu ə, ə... O demək ki, siz nevroloqa müraciət etməlisiniz. Neyropatolog müraciət elir, bir neyropatolog da bizə göndərir. Özləri yazır dərman, biz elə bilik ki, e, e, müştərək işləyirik onlar. Onlar yazırlar, göndərlər bizə. Biz də o uşaqların əllərinə parafin qoyuruq, sonra elə bir dərman var ki, boyuna qoyuruq, bir ikisini də əllərinə qoyuruq. Boyunu sakitləşdiririk, əllərini də o toy suyuzadı yavaşca keçiririk. Bu nevruzdan olan əl uyuşmalarında belə yenə boyununa da e, təchkil edir. Çünki ediriz, axı bel boyundan ya? çıxır ona görə. Məndə çay mənbə yoxharda olduğuna görə. Biz bunlar qanusa... necə ayırılırsınız? De de deyək ki, e, soyuq tərliyirsiniz, siz e, bunu tə e, təyin edirsiniz ki, bu nevrozdandır. Digər roşmalarını necə təyin edirsiniz? Hansı əlamətlərə görə? Xəbərən özünə danışıram, görürəm ki, məsəl on nevrozudur. Axı, gənə deyirəm, mən terapevtəm axı. Mən mən soruşanda xəstə gələndə yalan olmaz bir 15-20 dəqiqə məndə söhbət edirəm. Həmişə əvvəl bu, elə, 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 elə şeylər çıxır ortalığa ki, artıq orada mən tapıram ki, bunun əsas şikayətə nədəndir. Hı -hı. Onu biləndən sonra bilirəm ki, boyunda belədir, burda hələ içinədir və onu da müalicə edirik. Və hə, bir də ki, ola bilər ki, əllər tərləmə də tərləməz, yenə də qaxxanbəri və onu da yoxlamaq lazımdır mütləq. Bəs uyuşmalar, tərləməni qoyduq kənara. Bəs uyuşmalar nədən olur? Bir də ola bilər qıcıq olmalar olsun. Hı -hı. O o da ola görə beyin əlaməti ola bilər orada olsun. Onu sudruqat deyirlər də qız olma fodaqası. Onu artınev patologlara veririk. Olağanı müalicə edib verirlər bizə. Belə bir üsulumuz var bizim yaxalıq elektroforezi. Vaitkov zona deyirlər. Yəni yaxalıq elektroforezi. O əsəblər sakitləşdirir. Sonra bir aparatımız var bizim gözə qoyursan yuxu yuxu gətirir. Əməl bəli, o, o, o aparatımız da var. O da yuxu gətirir. O sakitləşdirir xəstə. Yəni bu ə, sırf əsəbləri gərgin olan insanlara tətbiq elədiyiniz usuldur. Farsdan danışanda görürsən ki, xəstə nə vəziyyətdə. Deyəndə də. Yəni danışır. bu adam məsələn ə, yata bilmir, yuxusuzluqdan əziyyət çəkir. Gəlir sizə, siz ə, o ə, yatırırsınız adamı. Bəli. Düzgün başa düşdüm. Ya, Elhem Naxbattın. Bəli, biz də biz də mən başqa klinikada işləyirdim. Orda aparatımız var idi bizim. O bilmirdim, belə bir üsul oldu onun. Mən də. Qoyurlar gözə qoyurlar, gözün ayırır, bir də əslən ayəsə qoyurlar. Orda xüsusi deməli cəriyənlər gəlir, orada toqqusu ilə və elə bir ki, gözün üstünə bağlayanda döymə formasında gedir. Elə bir ki, monotonlu bir yerə dəyər belə belə zərbələr də və xəstə yatır və hər mümkünsə e, vaxtı xəstə sakit otaqda olmalıdır. Nə koridoruzatda heç bir səs olmamalıdır. Və o onun üstünə yatır və çağırmaq lazım ki, xəstə oynanda özü oyansın. Özü oyandı, olur əla. Əgər səs keçdi oradan, burdan o o xəstə daha da yəni, səs keçirməyən otaqlarda bu ə, tətbiq olunmalıdır. Siz Hı. danışdıqca mənə bir rahatlama gəldi. Yəni ki hamımızın ə, yəni gərgin iş rejimində çalışan insanların hər birisinin belə bir terapiyə mənəcə ehtiyacı var. Məsələn təkrarlanan zərbələrdir dediniz. Məsələn məndə mən nə edirəm? Yata bilməyəndə mantralar var xüsusi, təkrarlanan səslərdir. Siz söhbətin əvvəlində musiqi terapiyasından bəhs etdiniz. Məsələn terapiyac, bu, bu indi mədəniyyətində olan bir üsuldur. Mantrada təkrarlanan musiqi, təkrarlanan sözlər davam 1 saat müddətində eyni ritimlə davamlı-davamlı təkrarlanır və insanın beyni sakitləşir. Bir yerdən sonra yuxuya gedirsən artıq. Yə. Bu da ardınca biz də. Ox şadəm. <laughs> Təkrar qeyd etmək istəyirəm ki, qonağımız Baku City Hospitaldan Həkim Fizioterapevt Pərvane Cavadzadədir. Əlaqə nömrələri 055 120 03 03 və qaynar xətt nömrəsi olaraq 980. Bu nömrələrlə əlaqə saxlayıb ətraflı məlumat ala bilərsiniz. Mən istəyirəm ki, bir də sual belə verim Pərvane xanım. Kimlərə fizioterapiya olmaz? Əlbəttə, bütün Bütün sahələrdə olduğu kimi fizioterapiyada olmaz sözü var. Hı -hı. Birinci anemiya olan xəstələrə, qan azı olan xəstələrə ver. Nəyə görə? Bunun qanla nə əlaqəsi var? Biz axı qan baba, biz fizioterapiya eləyəndə istə istəmiz bizim ıı, bütün bioloji toçkalara Hı -hı. nöqtələrə biz bizim elədiyimiz cəryanlar təsir olur və bioloji nöqtələrdən hamısı qan gəldik keçir və belə ki anemiya oldu, qan səthləri də da sala bilərik aşağıya onun görə olmaz. Çünki hı, hı. mən daxilə olmadım, bu xaricdən bir e, müdaxilə olduğu üçün fikirləşdim ki, əlaqəsi olmaz. Yəni ki, mənim kimi düşünənlər var. H Yaxşı oldu bunu qeyd hə, etdiniz. Qan axmasıdır. Qan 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 qanaxma olan adamlar olmaz. Qanaxtırma gücləndirə bilər. Hətta adi cəryanlarda verəndə görürsüz qanaxma oldu saxlayır o dəqiqə. Bu belə. Sonra dəri, dəri tamlığı. Məsəl üçün dərində səpiklər çoxdur. Mhm. E, nə bilim, ziyəllər, e, ziyəd pristik kimi də belə olanlar. O olanda dəri tamlıq şeylərində hə, orada hər aparatı vermirik. Mə, Məsələn, ürtə iş elektrik cərəyanı veririk. Yəni təmasda olmayan aparatlarımız var, bir lavası təmasda olan aparatlarımız var. O təmasda olmayanları kənarlardan qoymağa olar əksin Hı. onları sağaldır. E, Məsələn, müsbət təsir göstərir. Ütəbənə e, şihadı olardı. Sağaldırlar, çox yaxşıdır. Amma üstünə götürüb qoyasan parafin və ya hətta ki, qoyasan elektrofarir, yaqız amplupsi, yəni ki, nə isə üstünə qoymaq tamasla olmaz. Bunu da e, e. hansı ki, həmin xəstələrdə də e, dəridə səpkilər var. Bəli, bəli, səpkili yolda Nə cisəklər? Akne e, tipli səpkələrdən söhbət gedir deyək. Elə bir ki dərin tamlıq pozulub da dəridə e, çapıqlar, yarə müəyyən yara varsa or ora qoymaq olmaz, kənarına qoymaq olar, üstünə qoymaq olmaz. Elə travma alanda oralar qoymur, kənardan qoyuruq. Aparata girməsi məlumdur. Başqa kimlərə? Elə bu qədər. Siyahınız elə bu qədər. Yo, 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 onkoloji xəstələri olmaz. Miyoması, fibroması, mastopetiyaları güclü formada olanda, kistalar olanda, Dö döş vəsin də dey, bəlkə də hər hansı kistalar varsa, bədəndə çoxlu kistadır. Deyir ay doktor, məndə elə orada, burada jıraviklərdir. Onu olmaz. Bu belə. Sonra e, kaxeksiyalı, yəni üzülmüş ə -ə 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 xəstələr olur. Baxırsan, biz dəri bir, -bir sümükdür, olmaz ona qətiq olmaz. Qəti aydındır. Çox maraqlıdır. Xeyrətlə qoyulur. Yəni xəstənin aktiv və, vəziyyətində, məsələn, vərəmli xəstələr də olmaz. Hmm. Təzə olub travma, e, məsəl üçün, yıxılıb və ya nə olubsa, ona 1-ci, 2-ci, 3-cü gün yalnız buzdad qoyulurdu. Buz özü də fizioterapiya sayılır sözücüsü. Ondan başqa 1-2 gün, 3 gün həmişə biz kənarda dayanırıq. Onu həmişə cərrahlar eləyirlər. Cərrahdan sonra biz başlayırıq lazım terapiyə başlayırsınız. Lazım olan. Nəyə görə bu sualı verdim? Əslində bəzən insanlar, məsələn, sizə gələn patientlər ola biləsin ki, hansısa bir həkimin yönləndirməsi ilə, təyinatı ilə deyil də öz başına gəlsinlər. Bu zaman siz onlara yəqin ki sual verərək, anamnez toplayaraq bunu artıq bilmiş olursunuz ki, bu insan ə, nə üçün gəlib, necə gəlib, hansı xəstəlikləri var, yanaş xəstəlikləri var ki, o insana olar fizioterapiya olmaz. Burada artıq ə, həkimin mütəxəssiliyinə söhbət gedir. Bəli, mən gələnk kimi soruşuram, lazım olsa göndərim cərrahın yanına lazım olsa deyirəm get bir dənə rəngin çəkdir və göstər bizim travmatoloqlara mənə diaqnoz versinlər. Hı -hı. Mənə diaqnoz verəndən sonra çünki onlar məndən yaxşı bilirlor sahədə. Gəl aşağı dənə. Mən öz sahəmi bilirəm, travmatoloq sahəsində. Mən ola yəni gips qoya bilərəm? Yox. Hı -hı. Onlar deyərlər ki, onlar baxırlar, diaqnozu qoyurlar məlşin. mənə diaqnoz verəndən sonra mən aparatasiyə gedirəm. Xəstənin özünə baxıram, vəziyyətinə baxıram, sonra aparatasiyə çıxıram və aparatlar da müddətinə görə yenə deyirəm zəif xəstələrə məsələn 10 gün veririk, cəmi 10 gün veririk ki heç olmasa biraz köməyi olsun, Hı -hı. heç olmasa. Amma bizlər ola biki 15 gün, 20 gün təyin edirik. Bə. Ümumiyyətlə bu ə, sahədə doğru bildiyimiz başqa hansı yanlışlar var? Hansı ki biz bunu doğru bilirik amma bu yanlışdır. Bir neçəsini misal çəkə bilərsiz? Yanlış deyəndə ki məsələn məs, məs, tırnaqlar eləyirlər də düz deyil. Ə, de, o başlayır velosiped trinajordan istifadə etməyə ya da o ə, dar, qaç daroşka şafratı. qaç aparatı var o onu deyirsən ki get onlarda istifadə eləginə sənə lazımdır ayaqları üzərinə məsələn onlar o qədər eləyirlər ki o bəlkə də mümkün idi. O qədər məsələn mən deyirəm bir saat deyirəm üz deyir bir saat doktor üzməsən bu günlərdə məsələn bir saat üzmək olanda biz insanlar həmişə elə bilir ki nə verirsəns ondan biraz artıq nədir. O da o da düzgün deyil axı. Bax o lan ziyanı daha pis olur. Yəni artıq içiləndə də ziyan o. Nizami Gəncəvi dediyi kimi, artıq içiləndə dərd verir, suda. Yəni hər şeyin ə, yəni ən ə, birinci saflığı varsa su, yəni ən xeyirli ə, həyat su, amma yenə yəni, onu da artıq içəndə bəli, böyrəklərə zərəri var. Böyr, Böyrəklər güclü naquska düşür, sonra böyrəklərdə özündə problem əmələ gəlir. Hı bəs hətta hər zaman qormaq lazımdır. Həkim əgər məsləhət görürsə, ümumiyyətlə hər zaman həkimlər fiziki aktivliyi məsləhət görürlər. İdmanı məsləhət görürlər. Həyat tərzimizə bunu ə, mütləq şəkildə ə, qatmalıyıq. Amma həttən artıq olduqda onun da zərəri var, normasında, qaydasında olmalıdır. Bir də son zamanlar məsələn ə, bu da geniş yayılmış problemlərdəndir, qadınlarda ə, dizlərdə qırdaqların gilməsi ilə bağlı. Bu fizioterapiyə müraciət edirlər bununla bağlı. Doğrudan da fizioterapiya kömək edirmi, yoxsa etmirmi? siz dəqiq cavab verəcəksiniz. Çox qəliz oynaqdır. Orda görün neçə dənə sümüyün birləşməsi. Bəli. 1 bir, 2 3 o da disqapaqı 4 oradan menisk də gəlir onun içinə. Yəni ki çox qəliz bir və bir şey də var ki, o bütün bədəni gəzdirir. Əgər bu o indi adam da arxa da var, kökü də var, o boydu bədəni, əgər o gəzdirsə bütün güc düşür olarsa, vaxt illər keçdikcə həlbəttə ki o e, gücdən varsa yəriməyə. Elə ki başlada ağrılar əmələ gəlməyə ilk var. O dəqiqə başlamaq lazımdır müalicələrə. Fizioterapiya. Bəli, əgər orada 1-ci, 2-ci dərəcəli problemlərlərsə, daha də, hətta burada yırtıq söhbəti də əgər varsa, minskli xəstələrdə. 1-ci dərəcədə qəşəngcə malaca gedə bilər fizioterapiyə, çox qəşəng. Onun maqnitidir, onun erektovarezedidir, onun e, karpazimlə, onun e, nə deyim, çox-çox aparatlara gedir orada. Ortasəsidir. Amma ki elə ki gördük ki, 3-cü dərəcə gedir. 4-cü dərəcə o əmələ atdığıdır. O, Əlamətlər ə... necə özünü göstərir? 1-ci, 2-ci dərəcədə və 3-cü, 4-cü dərəcədə. 1, 2. 1-də o qədər bilinmir. Biraz. 2-ci də görsən ki, artıq belə kana düşüb çıxanda elyəndə, gəzəndə deyir, bir açə şey deyir, "Ay, bura ağrıdır, dizim ağrıdır." Diziniz ağrır. Yəni mənim bir şarasını eləyirlər, içəri tərəfə şəhət eləyirlər. O basa düşdü. Yaxşı. İndi onu eləmir, məcən elə ələtdirsə elə, keçib gedir. Eləməsə 3-cü dərəcəyə gəl, 4-cüyə gəlirsə. 4-cünün də bir bağlayaca uzatmaq olar, Arri, amma yenə də o da axırda Burada da əməllətdir. yenə ağrı şəklində özünü göstərir 3-cü 4-cü dərəcədə. Vey. Yoxsa hərəkət məhdud məhdudiyyəti artıq başlayır? O 2-cindən sonra başlayır o, 2-də hətta 2-də başlayır. İkinci də görsən ki, yaxşı gəzmir bu. Bucaq hmm. deməli, olan problemləri götürməyəndə o daha da artacaq. Problem daha da artacaq. Ona görə də ə, həmin vaxtı müalicə olunmalıdı bunlar. Əgər elə olunmasa, veric zərrahlara orada da qalır. Əgər orada az az bir balaca məsafə qalıbsa, onlar ə, xüsusi gellər var, onu vururlar xəstəgənədən ondan biraz ESO-su gəzir 1 il, 2 il. Sonra da isə onda endoprotezə gedirüsə. Enda endoprotezdaki bilirsiniz ki, öz ayağını dəyr də. Öz ayağını dəyr. Amma yenə də adam xilas eləyir. Və e, bildiyim qədərilə bahalı bir E, prosesdə əməliyyatdır. Aha, e, və e. yəni ora kim niyə görə e, gətirib çatdıraq ki, yəni elkin vaxtlarda əgər e, bu problemi aradan qaldırmaq mümkündürsə, niyə də bununla, yəni bu ağrılara, biz siz ağrıya insan e, dözdükcə bir müddətdən sonra bu ağrı da həyat tərzinə çevrilməyə başlayır. Bir yerdən sonra insan öyrəşir. Elə bilir ki, elə hamıda belədir. Elə məndə də belə yaşayıram, gedirəm də. Axır dərəcə çatana qədər. Bəli, gəzir, çox süni, gəzilir, gəzər. Elə qədə baycı, ay falan. Get. Məni xilas edin. Sən gördün nə görə çatmışsən, diziv. Bunu biraz tez gəldi də. Onda məcburdullar, nəyinə endoprotez eləməyə də. Bəli. Mən onları qullanmıram. Amma heç olmasa onla bir balaca gəzirlər. Yaxşı olar ki, bu yeyilməmiş, tam yilməmiş, başda gəldən malicidir. Adamlar var ki, 3-cü dərəcənin başlanğıcı var-varısıdır. İldə 2 dəfə gəlirlər, Hı -hı. o malicəni alırlar. İndi də ayaqların öz ağlan ayaqları gəzirlər. Hı -hı. Yəli, üçüncü mərhələnin başlanğıc mərhələsində Bəli. gəlsələr belə xilas olmaqları mümkündür. Bir mənə ki sağalırlar. Ehtiyat hissələri satılmır. <laughs> ki biz alaq onu qoyaq yerinə. Dəli. Amma burada əgər ikinci ikincinin ikincidə gəlsələr, üç, üçü əvəldə gəlsələr, bunu vaxtaşırı Nə deməyəm? Hətta mənsa yerdə bir dəfə gedəcəksiniz, amma bu protezdən istifadə etməli isti, olmayacaqsınız. Yoxdur da. Hələ belə yoxdur ki, saçılanlar gəlir, buna qoysurlar təzəsini. Budakı artıq yiyilib, başqa məqsəd yoxdur. Bəzən fizioterapiya sağlam gedib, fizioterapiyadan çomaxla çıxanları görürük. Burada e, məsələ problem nədir? Nə baş verir o, o orada? Bu problem bizim problemimizdir. Açığını deyim, fizioterapiya ilə problemidir. Çünki əgər xəstə o vəziyyətdə gəlib o ona Daha əgər da. əgər bunda ödem varsa, əgər Hı -hı. onda maye varsa, əgər götürüb ona parafin qoyularsa, naftadan solyuks isti eləyirlər. İstili prosedural eləyirlərsə. Çünki mən dedim ki, biz gündə e, travmatollar rəngin eləyirlər, rəngini hətta biz özümüz də baxırıq. Gətirirlər biz də baxırıq ki, orada maye də varsa, yoxsa yoxdur. Əvvəlcə bu mayeni yığışdırırdan ödem olur, ödəmi yoxdursa, sonra da nədir o deyir siz tez-tez cərəyanla, maqnitlə özünə sonra isə keçirib başqa aparatların ə e, mal mal e, mərcəsinə. Yəni heç olmasa bir 5 gün, 10 gün, 10 gün o mayenin orta yığıxdırıb xəstəyə əvvəldən deyirik, burda ağır formada, ona görə də ən aşağısı 20 gün gəlməlirsə, 10 gün o aparatları istifadə edirik. Ondan sonra aparatdan birini çıxarırıq, başqa bir aparata qoşuruq. Belə-belə belə elə axırda elektroforez edirik, qidalanma veririk ona, kəlit elektroforez veririk. Çox şeylər var. Vaxtında əgər gəlsələr, bəli və o müalicəni hər 3 ildə e, e, hər ildə bir dəfə sonra da eləsələr bəs eləyici olar. Bəs heç olub ki, sizdə pasiyent gəlib deyir ki, yox çox ağrım var, bunu mütləq məni e, canımı e, qurtarın, xilas edin. Sözünüzə baxmayan pasiyentlər olub? Var, var. Gələn kimi deyirəm, yaxşı bu dəqiqə o o, o deyirəm ultrasəs tezic cəriyanı, bir də maqnitik. Qosuraman deyirəm, ozan ocu göstər. Ha, hə, sonra bir də ağrıkəsi mazlardan verirəm ki, bunu da çəkirsən. Gəl sabah gələrsən, amma gəzməmə ehtiyacın yoxdur. Gedirsən uzanırsan. Belə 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 2 gün 3 gün daha doktor hə ket-ketə niyə görə təkrar məsələn rənginələsür görək orada maye gedir. Ağrı verən nədir? Orda olan o nağın içində olan ödəmdir, mayed olanda hmm. artıq şey olanda orada. Böyle. O sinir sıxır və ağrı verir. Əgər biz onu yoxdirsək, sinir orada sıxılması heç nə qalmır. Bəs e, siz az əvvəl də qeyd etdiniz ki, bir də görürsüz ki, 3 gündən artıq ağrılar gedir, nəticəni görməyə başlayırıq. Elə patientlər olur ki, bu 3 gündən sonra ağrılar getdi, daha gəlmirlər. Siz də 20 günlük müalicə təyin etmisiniz. Olur, olur. Amma gedir, 2 aydan sonra yenidə gəlir. Ay doktor belə deyirəm, dayan. Elə adamlar olur. Sezə baxmaq lazımdır. Hə, yani. Bir də bir söz deyirsinizsə də, elə bir ki, bir söz var deyir, o deyəndə ki, ya 2 gün tez olsun, tez olsun. Hı -hı. Mən onunsa hücum çəkirəm. Hı -hı sözünüz. Məsələn, mageyi qoyanda elə qoyuram ki, bir dənəsini qoymuram, ikisini qoyuram, yanlara qoyuram. Və vaxtda ki bir balaca orada fərqlər olur və onda xəstə görür ki, hə, yaxşıdursa, şey. ya hə, onda sonra biz ona korset, xüsusi korsetlər təyin edirik, onsuz traumatoloq təyin edirlər. Hı -hı. O hə, hə, ayağı tərpənməyə qoymur, düz saxlayır. Çünki ayağın altında balaca nuxud boyda bir daş da qazı büdrədir, su daha da artırır. Bağ, də, bax sümüyü dedim bax neçədən sümüyün birləşməsi də orda. Orda su maye artanda gənə sinir sıxılır orda. Əgər sinir biz orda əgər e, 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 nə donadı. Korsetdə də ayaq onda Elə bir tam biz onun hərəkətsizliyini bərpədirik. Sadəcə o deyirik ki, get uzan çox gəsməkindən. Ağırlığını salmaq və yenə dəmayı orada art. Nəçə gün uzanlı vəziyyətdə qalmalıdır. Elə uzanmır. Məsələn, e, yəni gəndik ki, getmir də, pülkət etmir. Yəni. Məsələn, elə xəstə var ki, görürəm ki, deyir ki, ay doktor, bu günləri nə qədər neçə kilometr gəzmişəm. Dinəfsən ayağın olmaz axı o kilometr gəzmək. Normal yəyə gedişən getkin, evin içində gəzginə yavaş-yavaş gəzginə e, pəkan qalıb düşməklə. Biri var deyirəm, cin sən şişin az almış. Dışa şey çıxma, evdəyəm. Axı hə, e, onun demə bunun 4 mərtəbəli evi var. Piləkənd qalxır, düşür. Qalxı, düşür. 2-3 dəfə qalxdı, düşdü. Yenə də. Piləkən axır. Beləi patientlər demədikləri deyil, zaman olur. Deyin, ermən ona soruşun, axı <laughs> belə olmamalıdı. Mən bilirəm bu aparatların mən xasiyyətini belə deyim, qabiliyyətini də bilirəm. Bu səndə belə olmamalıdı. Yo, vallahi ay doktor, işə də getməmişəm, evdəyəm. Deyim, evdəsən? Deyirəm, həyat evidir, deyir, hə. Deyim, nə şey mərtəbədir? Mən mən artıq bilirəm də bunların xüsusiyyətini. Hə 3 mərtəbətdir ya 4 mərtəbətdir. Onda birincisi hə. olan özgün xətt. Bu elə şeylər də olur. <laughs> artıq söhbətimizi yekunlaşdırırıq Pervane xanım sizinlə. Sonda ənəvi olaraq bütün qonaqlarımıza bu sualı ünvanlayıram. E, Tamaşaçılarımıza, dinləyicilərimizə məsləhətlərimizi almaq istəyirəm. Məsləhətim odur ki, birinci bəzi bəzi qayda-qanunlara riayət etəsinlər canların qorusunlar. Heç şeyə e, lazım olandan artıq eləməsinlər. Amus bilirükdə məsləhətim bunu eləmək lazımdır. İk 20 dəfə yox, 30 dəfə eləyirsən, 40 dəfə eləyirsən. Birinci məsləhətim budur. Heç də çıxramayın elə doldurmaq lazım deyil. İkincisi, əgər sizə malaca gedirsə, malaca düzgün riayət etməli lazımdır. Həkimi düzgün məlumat vermək lazımdır. Hə, həkimin dediklərini e, yadda saxlamaq lazımdır. Tək onda yox. Elə ki qutardı, məsəl üçün bu problemi onun yadda saxlasın ki, ola bilər ki, 2 2 aydan, 2 ildən sonra yenə də mələ gələ bilər. O dərəcə çatdırmasınlar ki, axırda gəlib endoprotuza şaxsınlar. Yəni özlərini qorusunlar. Təşəkkür edirəm təbiiyyətə. Can sağlığı, hərəmə can sağlığı. <laughs> çox sağ olun. Biz də çalışırıq ki, dinləyicilərimiz, ə, tamaşaçılarımız həyatı sağlam sürsünlər. Bəli, həyatı sağlam sürün. Gəldik çatdıq sonuna. Təşəkkür edirəm. Gəldiyinizə görə, dəyərlə vaxtınızı ayırıb söhbətimizə qoşulduğunuza görə və düşünürəm ki, bir məlumat dolu, faydalı bir efir oldu, söhbət oldu və çox ə, öyrəndilər, maariflendilər bizim tamaşaçılarımız, dinləyicilərimiz. Belə dəyərli izləyicilərimiz və dinləyicilərimiz, bu günlük bu qədər deyirəm. Qonağım Bakı City Hospitaldan həkim fizioterapevt Pərvinan Cəvadzadə idi. Əlaqə nömrəsi 050 520 0303 -03 və qaynar xətt nömrəsi 980. Bu nömrələrlə əlaqə saxlayıb daha da ətraflı məlumat ala bilərsiniz. Bu günlük bizdən bu qədər. Görüşmək ümidilə. Sağ olun. Спонсор Баку Сити Госпитал